İsmayıllı rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində üzərində narkotik vasitə daşımaqda şübhəli bilinən İsmayıllı rayon sakini Niyaz Adıgözəlov saxlanılıb. Şəxsi axtarış zamanı ondan 3 ədəd kağız bükümdə 1,6 qram qurudulmuş marixuana aşkar olunub. Davam etdirilən əməliyyat tədbirləri ilə saxlanılan şəxsin yaşadığı ünvana da baxış keçirilib. Oradan şüşə qablarda, karton qutularda və selofan torbalarda çətənə bitkisindən kustar üsulla hazırlanmış ümumi çəkisi 3 kilogram 511 qram narkotik vasitə, qurudulmuş marixuana, həmçinin qanunsuz olaraq saxladığı toz 63 markalı ov tüfəngi aşkarlanaraq götürülüb. Meşədəydim, mal otarırdım, çıxdı qarşıma, götürdüm, gəldim. Gətirdim evə. Nə bilim. Əcəz verirdi bir yerdə, peşmansa mənəlindir. Bəli, əlbəttə. Heç vaxt arzulamaram heç kimə. Tanış gənclərə, böyüklərə, heç kimə. Dosta, qardaşa, bütün hamdan da öz qohumumdan, tanışımdan üzr istəyirəm. Peşmanam əməlimdən. Faktla bağlı tərəfimdən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır.